Arxeoloqlar Misrin Luksor şəhərində 1600 il əvvələ aid tabut aşkar ediblər. Tabuttakı mumiyanın yaşı 15-16 olan qıza aid olduğu güman edilir. Arxeoloqları təəccübləndirən digər məqam isə tabutta olduqca bahalı zəyinət əşyalarının üzə çıxmasıdır. Uzunluğu 1.75 sm olan, tabutta çehraba, kuvars kimi künd və açıq rəngli qiymətli daşlardan hazırlanmış boyunbağlar aşkar edilib. Misrin Əsərlər üzrə Ali İdarəsinin rəhbəri Məhəmməd Abdulbedinin sözlərinə görə, qiymətli daşlardan hazırlanan boyunbağlar son illərin ən dəyərli Tapıntılarıdır. Qeyd edək ki, İspaniya və Misirdən olan arxeoloqlar uzun müddətdir bölgədə araştırmalar aparır.